Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Havanın temperaturu gecə 19-23, gündüz 33-36 dərəcə, Bakıda gecə 20-22, gündüz 32-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq.